Salam dostlar, bugün sizə Amerika və Azərbaycan koronavirusla bağlı müqayisəli fərqlərini izah eləmək istəyirəm. Hansı ki, Amerikada hansı tədbirlər görünür, Azərbaycanda hansı tədbirlər görünür. Əsasən, Amerikada görülən tədbirlərin üstündə çox duracağım. Çünki Azərbaycanda görülənləri zaten özünüz bilirsiniz, Azərbaycanda yaşayanlar. Sadəcə, hansı tədbirlər görülür Amerikada və bu mənim fikrimcə düzgündürmü və səhvdürmü, bu barədə də bir balaca fikrimi izah eləmək, əlavə eləmək istəyirəm. İlk öncə deyim ki, hər iki ölkədə güclü tədbirlər görülür və yəqin ki, bilirsiniz, koronavirus virusu Çindən başlayıb dünyaya yayılmağa və bunun da əsas yayılmasının, çox yayılmasının səbəbi Çinin bunu gizlətməsi olub. Yəni, bu ilk başlarda bilinsəydi, bəlkə də başqa cür tədbirlər olardı, amma sonra yəni artıq 2 aya yaxın mənim bildiyim qədər gizlədiblər və Çin də dünyaya hər yerinə açıq olan bir ölkə olduğu üçün və oradan səyahətlər, iş səyahətləri, biznes səyahətləri, yəni turizm falan bütün dünyaya yayıldı yəni bu xəstəlik, yəni virus daha doğrusu. Yəni, Amerika bunun üçün ilk öncə Çinin Wuhan şəhərindən səyahətləri dayandırdı. Sonra Çinin özündən bir müddət dayandırdı, amma indi Çinə gediş-gəliş var bir müddət, yəni az da olsa. Avropadan dayandırdı, Avropa ölkələrindən. Sonra indi yenə də az da olsa uçuşlar var, yəni limitlənib, amma çox az uçuşlar var. Zaten uçuşlara da ehtiyac yoxdur, insanlar artıq evdən çölə çıxmırlar. Yəni buna görə uçuşlar dayandırılıb, daha doğrusu. Amma hal-hazırda uçuşlar var, dünyanın demək olar ki, hər yerinə Amerikadan getmək mümkündür. Amma Azərbaycandan isə heç bir yerə getmək mümkün deyil. Azərbaycanki məncə daha düzgün addımdır, amma hal-hazırda mən Azərbaycana getmək istəyirəm və gedə bilmirəm, məsələn deyirəm. Bu bir balaca çətinlik yaradır vətəndaşlara. Nəticə olaraq insanların daha sağlam qalması üçün, daha çox xəstəliklərin yayılması üçün atılan tədbirlərdən Azərbaycanki daha uğurlu tədbirdir, çünki yayılmasının qarşısını aldılar. Açığı deyim ki, Azərbaycanda mən bilən daha çoxdur xəstəliyə tutulanlar. Yəni, çünki hələ bu koronavirus Azərbaycanda heç yoxdur deyildiyi vaxtda mənim bir tanışım var idi, dövlət işində işləyən. O deyirdi ki, bəs 7 nəfərə yaxın adam koronavirusa yoluxub. Yəni, bu da çox ciddi rəqəmdə əslində, hələ yoxdur deyəndə sadəcə gizlədirlər deyirdi. Yəni, bunu da yəni Azərbaycan kimi bir ölkədə gizlədilməsi yəni biraz şey deyil, yəni təəccüblü deyil, çünki turizmə görə xələl gətirər deyə yəqin ki düşünürdülər və bunu gizlətməkləri normal bir şeydir. Sadəcə artıq yəni bunu gizlətmək mümkün deyil, çünki dünya hər yerində var. Yəni turizm zaten dayanıb. Nəysə, yəni fərqi budur. İkincisi deyim ki, bütün məktəblər, təhsil sahələri, universitetlər hər bir yer dayandırılıb. Amerikada da, Azərbaycanda da. Amma Amerikada onlayn dərslərdən çox istifadə edirlər. Onlayn dərslərdə iştirak edən tələbələr var. Yəni dərsləri gedir. Bir növ dərsə getmirlər sadəcə. Dərslərdən istifadə... Dəm, buranı keçim. Orada ot kəsirlər, həyətlərinin otunu biçirlər. Dərslər davam edir, yəni onlayn dərslər də olsa dərsləri davam edir. Amma Amerikada da, Azərbaycanda da marketlərdən başqa heç bir yer açıq deyil. Yəni ticarət mərkəzləri, mallar, əyləncə mərkəzləri, otellər, turizm sahəsi, kinoteatrlar, bu kimi sahələrin hamısı bağlıdır, bu da düzgün addımdır. Sonra Amerikada vətəndaşlara pul ayırıblar, Azərbaycanda da pul ayırıblar. Azərbaycanda 190 manat, Amerikada 1200 dollardır. Təxminən eyni dəyərdədir pul. Yəni məbləğ fərqi olsa da dəyəri olaraq eynidir. Bir balaca Amerikadakı bəlkə yəni bir balaca dəyərlidir. Amma fərqi odur ki, Amerikada hər bir adama verirlər. Yəni küçədə, bayırdə, bu evin içində, hər yerdə gördüyünüz hər bir şəxs 1200 dollar pul alacaq. Uşaqlar 500 dollar alacaq, amma Azərbaycanda isə bu biraz gülünc vəziyyətdir, çünki o pulu həm almayacaq. Yəni görmüşsünüz yəqin ki videolarda, mən bir neçə video gördüm, birisi həm uşağına o otdadır ki, bəs həyat yanı torpağım var, otla burdan pul çıxacaq, nə bilim, o torpaq bişirən hansı. Hələ bir əziyyət çəkir yəni, çünki
biraz gülməli vəziyyətə gətiriblər bunu. 190 manatı hələ alan olmayıb deyəsən. Bilmirəm, bəlkə də olacaq. Əslində 1200 dolları da Amerikada mən almamışam. Yəni buna da bir o qədər inanmıram yox, amma hələ ki almamışam yəni. Almalıyıq, çünki Amerikadakı pul hər bir vətəndaşa verilir. Necə vətəndaşa? Vergi ödəyən, yəni Amerikada işləyib işləmə hüququ olan və vergi ödəmə hüququ olan hər bir şəxsə veriləcək. Vergi ödəyə bilən hər bir şəxsə veriləcək o pul. Yəni bu biraz yaxşı bir şeydir. Çünki Amerikada işləyib vergi ödəyirsənsə, yəni bu yardımı da ala bilirsən. İş yerləri, Amerikadakı iş yerləri demək olar ki, hamısı evdən işləyir. Marketlərdə və bəzi ofislərdən başqa. Amma Azərbaycanda isə bu iş yerləri tamamilə dayandırılıb. Yəni təkcə marketlər işləyir Azərbaycanda da. Amma bu belə bir fərq var. Amerikada yəni qanunla 14 günlük işçiləri, yəni qanunlu işləyən işçiləri, zaten hamı qanunlu işləyir təbii ki, işçiləri sadəcə və sadəcə 14 əvvəlki qanuna görə 14 gün idi. Bilmirəm indi artırdılar ya yox. 14 gün evə göndərirdilər və maaşı alırdı. Məsələn, günlük 110 dollar alan bir işçi, yəni sahədə görə alırlar, təxmini deyirəm. Evində oturub həmin 110 dolları yenə də alırdı, yəni işləsə də işləməsə də. Və bunu qanunlu şəkildə nəyə görə eləmişdilər? Çünki dövlət də həmin şirkətə yardım eləyirdi və bu pulu ala bilirdilər. Amma Azərbaycanda bu belə bir yardım olunmayıb, şirkətlərə əksinə şirkətlərdən yardım tələb olunur, yardım alınır, milyonlarla pul şirkətlərdən alınır və burada qazanan ancaq ya dövlətdir, ya da şirkətdir, yəni şirkət də qazanmır əslində, dövlət qazanır, vətəndaşa bir şey yoxdur, yəni bir şey çatmadı, yəni o puldan da, yəni çünki koronavirusla mübarizə deyilən bir şeydə heç bir vətəndaş qazanmayıb hələ ki Azərbaycanda. Yəni milyonlarla pul ayrıldı, milyardla pul ayrıldı, heç bir vətəndaşa bir iynə qədər bir xeyri olmadı. Sadəcə yenə sağ olsun öz vətəndaşlarımız özlərinə kömək edirlər, öz vətəndaşlarımız bir-birinə yardım edirlər. Bir balaca belə qazancım, yəni insanlar yaşayır, yəni görürük online. Amerikada dediyim kimi dövlət şirkətlərə yardım edir, şirkətlərə pul ayırır. Bu tərəfdə günəş düşür, bəcə. Geri qayıdım. Dövlət özü kömək elədiyi üçün insanlar yəni evdə otursa belə pullarını alacaqlar. O cümlədən onlayn işləyən şirkətlər artıq Amerikada çoxdur, yəni hər bir yerdə demək olar ki onlayn işləyirlər. Ona görə də Amerikada bir o qədər iqtisadi zərəri bir o qədər azdır, yəni çox deyil. Əsas zərər də deyil, yenə deyirəm dövlət ayıracaq o pulu, yardım eləyəcək. Sadəcə iaşə obyektləridir, nə bilim, mollardır, bu kimi yerlər biraz zərərdədir. O da yəni dövlət artıq ona yardım eləyəcəyini açıqladığı üçün onlar da zərərdə deyil. Yəni, hamı olduğu kimi qalacaq. Sadəcə zərər Azərbaycan tərəfdə dediyim kimi insanlara yüzlərlə, minlərlə işsiz olan insanlara aiddir. Hər iki ölkədə karantin var. Daha doğrusu Amerikada karantin sərt şəkildə deyil. Sadəcə insanlara evdə oturub. Bu karantin mövzusunu arxada deyəcəm. Sadəcə deyim, yəni fərq olaraq. Çünki o mənim biraz yaralı mövzumdur. Onu danışmaq istəyirəm sizə. İnsanlar sadəcə evdə oturmağı tövsiyə edirlər Amerikada və məsafəni qorumağa çalışın, yəni başqa insanlarla görüşərkən qorumağa çalışın. Bu kimi məsafə, yəni social distance deyirlər. Onu qoruma, yəni qoruyun deyirlər. Bunu bir də əlavə eləyəcəm mən sizə. Azərbaycanda səhiyyə sahəsində və dövlət işində işləyənlər işləyir, yəni bəzi qurumlar, amma Amerikada dövlət qurumları da işləmir. Səhiyyə sahəsi işləyir təbii ki. Amma şirkətlər, bəzi şirkətlər işləyir, onlayn işləyir ya da ki ofislərinə gedib gəlirlər. Belə public heç bir yer açıq deyil. Yəni back ofislərdə işləyirlər, belə deyil. Bu axıra saxladığım mövzu hansı ki karantin mövzusu. Karantin mövzusu mənə çatmır. Ümumiyyətlə heç Amerikanın elədiyi də, Azərbaycanın elədiyi də mənə çatmır. Necə çatmır? Çatır əslində. Amerika daha düzgün qərar qəbul edib əslində. Çünki ən azından insanlar məcbur evdə saxlamır. Sadəcə tövsiyə edir ki, evdə dayanmağınız məsləhətdir. Mən hazırda küçədəyəm, yəni burada görürsə heç kim yoxdur. Mənə xəstənin yoluxma ehtimalı demək olar ki, yox. Belə bir social distancing qorumağa çalışır Amerika. Deyir ki, sadəcə tövsiyə edir, evdə dayan, ehtiyacın olmadıqca çölə çıxma. Amma Azərbaycanda məcbur evdə saxlayırlar. Bu da mənə çatmayan hissəsi budur ki, insanları çox pis sıxırlar, yəni gələcəkdə psixologiyaya çox pis təsir edəcək bir şeydir. Mən buna düzgün yaşıldığını
düşünmürəm. Çünki həqiqətən psixologiyamıza çox pis təsir edir. Burada da psixologiyamıza çox pis təsir edir. Çünki insanlar küçəyə çıxmağa qorxurlar, həqiqətən qorxurlar. Çox pis vəziyyətdir. Mən bunu düşünürəm. Hələ ki xəstəlikdir və bundan maksimum dərəcədə yəni özümüzü qorumalıyıq. Başqa əlavə eləyə biləcəyim bir şey insanların işini itirməsidir. Amma dediyim kimi Amerika yardım edəcək hər evə, hər insana daha doğrusu, hər evə yox, 1200 dollar pul verəcək və işsiz insanlara əlavə olaraq dövlət yardımı var, dövlət fondundan pul ayrılıb. Onlar o yardımlar olunacaq. Yəni bir növ, bir şəkildə insanlar yaşayacaq burada. Amma Azərbaycanda həqiqətən çox çətin vəziyyətdir. Mən videoları da görürəm. Bacardığım qədər mən də kömək eləyirəm burdan. Yəni reklam olmasın, amma mən sizə də məsləhət görürəm. Kimin bacardığı qədər imkanı varsa kömək eləsə daha yaxşı olar. Belə. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Bəyəndinizsə bəyənməyi və bu kimi videoların davamını istəyirsinizsə kanala abunə olmağı unutmayın. Çox sağ olun, özünüzə yaxşı baxın, təşəkkürlər.